Her yıl olduğu kimi bu ilde 6 tane sosyal iktisadi yükümlülüklerini biz müzakere edeceğiz plan üzere. Ve bu enene öz bəhrəsini verir, çünkü bu toplantılarda hem görülmüş işler təhlil edilir, bırakılan nöqsanlar üzə çıxır, eyni zamanda gelecek fəaliyyətimiz için əməli praktiki adımların atılması müəyyən edilir. Təbii ki, her ilin əvvəlində il ərzində görüləcək işler haqqında qərar verilir, tədbirlər planı təsdiq olunur, ancaq həyat yerində durmur, həyat dəyişir və yeni çağırışlar üzə çıxır. Belə olan halda, əlbəttə ki, biz öz planlarımıza da düzəlişlər etməliyik, edirik və bu düzəlişlərin əsas məqsədi ölkəmizin uğurlu inkişafını sürətləndirmək, bunu təmin etməkdir. Ona görə bugün də ənənəvi olaraq bu məsələləri biz müzakirə edəcəyik. Ancaq ondan əvvəl son günlər ərzində Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz istiqamətində baş vermiş hadisələr haqqında ictimaiyyətə məlumat vermək istərdim. Bildiyiniz kimi, iyulun 12-sində erməni silahlı qüvvələri Azərbaycan mövqelərinə artilleriya ateşi ilə zərbə endirmişlər və bu gözlənilməz zərbə nəticəsində bizim hərbçilərimiz həlak olub, yaralanıb. Ondan sonra təbii olaraq hər dəfə olduğu kimi Ermənistan bu təhribatın səbəbkarını Azərbaycanı göstərmək cəhd etmişdir. Halbuki bu heç bir məntiqə sığmır. Bizim Ermənistanla Azərbaycan dövlət sərhədində hər hansı bir hərbi məqsədlərimiz yoxdur. Bildiyiniz kimi bir neçə il bundan əvvəl mənim tapşırığımla sərhədin bir hissəsi sərhəd qoşunlarına tapşırılıbdır. Bu da onu göstərir ki, bizim bu istiqamətdə hər hansı bir hərbi planımız yoxdur və prinsip itibariyle hərbi məqsədlər nöqteyi nəzərdən bunun heç bir əhmiyyəti yoxdur. Üstəgəl Ermənistan dırnaq arası Azərbaycan diversiyasını əsaslandırmaq üçün çox ağılsız və hesab edirəm ki, onların səviyyəsini göstərən səbəbi göstərməyə cəhd etdi ki, sanki Azərbaycan hərbi qulluqçuları iki nəfər UAZ maşını ilə Ermənistan sərhədini pozaraq hərbi diversiya törətməyə cəhd etmişdir. İndi sual olunur, hansı ölkənin ordusu hücumu iki zabit və əskərlə UAZ maşını ilə təşkil edir? Bəlkə Ermənistan ordusu belə dırnaq arası müdrik hərbi əməliyyatlar hazırlamaqla məşğuldur. Ancaq Azərbaycan ordusu və dünyanın heç bir ordusu belə ağılsız addım atmaz. Yəni bunun əsas səbəbi bu cəfəng versiyanın Ermənistan tərəfindən təqdim edilməsinin səbəbi günahı bizim üzərimizə yıxmaqdır, hər dəfə olduğu kimi. Ancaq bu dəfə buna heç kim inanmayıb. Hərbi mütəxəssis olmaq lazım deyil ki, bu cəfəng versiyaya insanlar inansın. Əsl, deməli, vəziyyət ondan ibarət idi ki, bir də demək istəyirəm ki, bizim hərbi postumuz artilleri ateşi ilə vurulub və bu qəfil və çirkin addım nəticəsində hərbçilərimiz həlak olub. Dərhal mən bütün müvafiq göstərişlər verdim. Azərbaycan Silahlı Qüvvələrinə göstəriş verdim ki, hərbçilərimizin intiqamı alınmalıdır. Onların qanı yerdə qalmamalıdır və düşmənə elə bir zərbə endirilməlidir ki, onu uzun illər bundan sonra yaddan çıxarmasın. Eyni zamanda Prezident Administrasiyasına, Nazirlər Kabinetinə, adiyyəti qurumlara göstəriş verilib ki,
Bütün beynəlxalq təşkilatlar Ermənistanın bu diversiyası ilə əlaqədar məlumatlandırılsın. Bu hadisə haqqında dolğun məlumat verilsin və Təhlükəsizlik Şurasının toplantısında, hansı ki mən dərhal bu toplantını çağırdım, özüm də qeyd etdim ki, operativ vəziyyət imkan verən kimi biz Azərbaycanda fəaliyyət göstərən xarici ölkələrin nümayəndəliklərində işləyən hərbi attaşələri, jurnalistləri, əgər belə istək olarsa səfirliklərin digər nümayəndələrini həmən bölgəyə dəvət edəcəyik. Onları bu vəziyyətlə tanış edəcəyik və onlar yerində görəcəklər ki, bu təhribatı törədən kim və bu təhribat nəticəsində həlak olanlar hansı ordunun əskərləridir. Bir də demək istəyirəm ki, görülmüş operativ tədbirlər nəticəsində Ermənistan ordusu layiqli cavabını aldı. Mən Təhlükəsizlik Şurasının toplantısında artıq demişdim ki, Azərbaycan əskər və zabitlərinin qanı yerdə qalmadı. Onlara sarsıdıcı zərbələr endirildi və bu zərbələr əminəm ki, onlara yaxşı dərs oldu. Ancaq buna baxmayaraq, dünən və sıraha gün onlar tərəfindən yenidən çirkin addımlar atılmışdır. Növbəti dəfə hərbi təhribat törədilmişdir və bu təhribat nəticəsində yenə də bir neçə hərbçimiz, o cümlədən general Polad Həşimov, polkovnik İlqar Mirzəyev həlak olmuşdur. Bugün səhər saatlarında general Polad Həşimovun anası Səmayə xanımla telefonla danışdım, ona başsağlığı verdim, Allahdan səbr dilədim və onu əmin etdim ki, onun oğlunun, bizim qəhrəmanımızın qanı yerdə qalmayıb, onun qisası alındı və bundan sonra da alınacaqdır. Və belə analara eşq olsun ki, belə evladları, igidləri xalqımız üçün, dövlətimiz üçün yetişdirib. Bildirməliyəm ki, general Polad Həşimov orduda çox böyük hörmətə malik olan bir insan idi. Aprel döyüşlərində öz rəşadətini göstərmişdir. Mənim tərəfimdən iki dəfə yüksək dövlət ordenləri ilə təltif edilmişdir. Mənim tərəfimdən ona general rütbəsi verilmişdir. Polkovnik İlqar Mirzəyevin oğlu Elvinlə bugün söhbət zamanı atasının qəhrəmanlığı haqqında danışdım. Dedim ki, o atasına oxşamalıdır. Bizim bütün gənclərimiz bizim qəhrəmanlarımıza oxşamalıdırlar. Onların həyatı, onların torpaq, vətən uğrunda göstərdikləri şücaət, qəhrəmanlıq hər bir gənc üçün nümunə olmalıdır. Biz fəxr edirik ki, Azərbaycan xalqı, Azərbaycan torpağı belə evladlar yetişdirib və onların ailə üzvlərinə, yaxınlarına bir daha başsağlığı verirəm. Eyni zamanda son günlər ərzində həlak olmuş bütün insanların yaxınlarına, qohumlarına başsağlığı verirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Allah yaralı hərbçilərimizə şəfa versin. Təklif edirəm ki, bu günlər ərzində torpaq uğrunda qəhrəmancasına həlak olmuş hərbçilərimizin xatirəsi bir dəqiqə sükutlə yad edilsin. Allah rəhmət eləsin. Bildirməliyəm ki, bu çirkin əməldən sonra mənim göstərişimlə qisas əməliyyatının ikinci fazası başlamışdır. Son iki gün ərzində düşmənə növbəti dəfə sarsıdıcı zərbələr endirildi. Bizdə olan məlumata görə onlarla erməni hərbçisi məhv edildi.
onların sərhəd boyu yerləşən dayaq məntəqələrinin böyük hissəsi darmadağın edildi. O cümlədən onların bəhanə kimi gətirdiyi məlum postunda bütün infrastrukturu darmadağın edildi. Bu post artıq mövcud deyil. Düşmənin canlı texnikası məhv edildi. Silah sursat anbarları, dayaq məntəqələri, avtomaşınlar, sisternalar, canlı qüvvənin yerləşdiyi yerlər Azərbaycan ordusu tərəfindən dəqiq və sərrast atəşlə məhv edilmişdir. Əməliyyat haqqında bundan artıq demək istəməzdim, çünki bu hərbi sirdir, mənfi xarakter daşıyır. Ancaq bəzi video görüntüləri biz paylaşdıq və deyə bilərəm ki, bu video görüntülər Azərbaycan ordusu tərəfindən keçirilmiş əməliyyatların cüzi bir hissəsidir. Nəyi mümkün olubsa, onu göstərmişik. Bundan artıq hesab edirəm ki, indiki mərhələdə informasiya vermək düzgün olmazdır. Ancaq bu video süjetlər açıq-aydın göstərir ki, nə qədər dəqiqliklə düşmənin infrastrukturu, canlı qüvvəsi, səngərləri, postları, dayaq məntəqələri məhv edilir. Və deyə bilərəm ki, son günlər ərzində Azərbaycan ordusu bir daha öz üstünlüyünü göstərdi. Mən hesab edirəm ki, bu əməliyyatın Azərbaycan ordusunun şanlı tarixində öz yeri olacaqdır. Necə ki, aprel döyüşlərində düşmənə dərs verdik və Ağdərə, Füzuli, Cəbrayıl rayonlarının bir hissəsini düşməndən azad etdik. 2016-cı ildə, 2 il bundan əvvəl, 2018-ci ildə Uğurlu Naxçıvan əməliyyatı nəticəsində 10 mindən çox hektar torpaq sahəsi Azərbaycan ordusu tərəfindən götürüldü və işğalçılar o bölgələrdən qovuldu. Strateji yüksəkliklər Azərbaycan ordusu tərəfindən götürülmüşdür və bu yüksəkliklər imkan verir ki, Ermənistanın bir neçə yaşayış məntəqəsi bizim nəzarətimizdədir. Ermənistandan Dağlı Qarabağa gedən avtomobil yol bizim nəzarətimizdədir və vaxtı ilə 90-cı illərin əvvəllərində Naxçıvan ərazisinin bir hissəsini işğal etmiş Ermənistan qüvvələri həmən ərazilərdən qovuldu, çıxarıldı, Azərbaycan bayrağı ucaldıldı o torpaqlarda. Bu əməliyyat son günlər ərzində baş vermiş hərbi toqquşma bizim növbəti şanlı qələbəmizdir. Bunu Azərbaycan xalqı bilir. Mən bu günlərdə minlərlə vətəndaşlardan məktub alıram və bu məktubların hamısı dəstək xarakterlidir. Beynəlxalq hərbi ekspertlər eyni fikirdədilər və bunu o bölgədə real vəziyyət göstərir. Bir santimetr belə Ermənistan qüvvələri Azərbaycan torpağına girə bilməmişlər və heç vaxt buna nail olmayacaqlar. Əksinə, əgər biz istəsəydik, bugün o Ermənistan ərazisində torpaqların böyük hissəsi nəzarətimizə keçə bilərdi. Ancaq bizim qarşımızda belə məqsəd dayanmır. Bizim Ermənistan Azərbaycan dövlət sərhədində vəziyyətlə bağlı məlumat artıq verildi və bugün operativ vəziyyət bizi tamamilə qane edir. İstənilən vaxtda, lazım olan vaxtda biz bu günlərdə yaradılmış əlavə imkanlardan, o cümlədən döyüş məntəqələrinin yeni yerləşməsindən istifadə edib və öz sözümüzü deyəcəyik. Bu dəfə də
aprel döyüşlərində olduğu kimi mənfur qonşu yenə ən çirkin əməllərə əl atdı. O da nədən ibarətdir? Bizim kəndlərimizi atəşə tutdu. Və bu namərd atəş nəticəsində yaşlı bir insan 76 yaşında aqsaqqal Əzizov Əziz həlak olmuşdur. Bu bir də onu göstərir ki, Ermənistan faşist dövlətdir. Ermənistan heç vaxt açıq döyüşdə qələbə qazana bilməyib və bilməz. Və torpaqların itirilməsi bir də demək istəyirəm ki, o vaxt hakimiyyətə göz dikmiş Azərbaycan xalq cəbhəsinin və onun başında dayananların həyənətidir. O vaxt Azərbaycanda vəziyyəti qarışdırmaq, hərc-mərclik salmaq, hakimiyyəti yıxmaq üçün onlar Qarabağ bölgəsində həyənət etmişlər. O vaxt o bölgədə fəaliyyət göstərən Azərbaycan xalq cəbhəsinin batalyonları və onların komandaları həyənət etmişlər onların bir neçəsi. Baxmayaraq ki, onların tərkibində cəsur və vətənə bağlı insanlar döyüşürdü. Öz canlarını qurban vermişdir. Ancaq o vaxt Azərbaycan xalq cəbhəsinin başında dayananlar nəyin baxasına olursa olsun hakimiyyətə gəlmək üçün torpaqları satıb və beləliklə o vaxtki hakimiyyəti yıxa bildilər. Ona görə o vaxt bizim torpaqlarımızın itirilməsi bilavasitə Azərbaycan xalq cəbhəsinin həyənətkar fəaliyyəti ilə bağlıdır. Ona görə Ermənistan hər zaman bu imkanlardan faydalanıb. İndi də özləri gizlətmirlər ki, Azərbaycanda xaos idi, anarxiya idi. Onlar istifadə etdilər və torpaqlarımızı zəbt etdilər. O Azərbaycan xalq cəbhəsi Gəncəni bombalayırdı. Azərbaycan əskərlərini əsir götürmüşdü. Orada torpaqlar əldən gedir. Burada isə onlar hakimiyyət uğrunda mübarizə aparmışlar və əfsuslar olsun ki, öz çirkin əməllərinə nail oldular. Hakimiyyətə gəldilər, daha çox torpaq verdilər, sonra da biabırcasına qaçıb gizləndilər, fərarilik etdilər. Bütün bunlar bizim tariximizdir. Amma Ermənistan ancaq əli yalın insanlara qarşı vuruşubdur. Qocalara, uşaqlara qarşı soyqırım törədi. Xocalı soyqırımı törədənlər Ermənistan siyasi rəhbərliyidir. Ermənistanın keçmiş hakimiyyətidir, keçmiş iki prezidentdir, hərbi cinayətkarlar. Xocalı soyqırımı nəticəsində 106 qadın həlak oldu, 63 uşaq öldürüldü bu cəllallar tərəfindən. Əziz Əzizovun da həlak olması həmən o faşist, erməni faşist mahiyyətinin əməlləri nəticəsində olmuşdur. Və bildirməliyəm ki, Aqsaqqal Əzizovun da qanı yerdə qalmayıb, qarşı tərəfə adekvat cavab verilib və veriləcəkdir. Və heç kim də bu haqda şübhə olmasın. Mən hesab edirəm ki, son günlər ərzində baş vermiş toqquşmalar və qanlı döyüşlər bir daha Azərbaycan dövlətinin, ordusunun gücünü göstərdi, xalqla iqtidar arasındakı birliyi göstərdi. O ki, qaldı bu erməni hərbi təhribatının səbəblərinə, əlbəttə ki, bu səbəbləri biz tam dəqiqliklə bilə bilmərik, bunu həyat göstərər. Ancaq bir çox məntiqli ehtimallar mövcuddur. Və bu haqda mən Azərbaycan vətəndaşları ilə öz fikirlərimi bölüşmək istərdim. Hesab edirəm ki, birinci səbəb Ermənistanda hal-hazırda mövcud olan siyasi və iqtisadi böhrandır. Bu heç kimə sir deyil. 2 il bundan əvvəl hakimiyyəti qanunsuz yollarla zəbt etmiş dəstə, xaricdən maliyyələşən, xarici fondlardan maaş alan, onlardan təlimat alan və onların çevriliş texnologiyalarından bəhrələnən dəstə hakimiyyəti zəbt edəndən sonra bir çox vədlər vermişdir. Ermənistanda
çiçəklənmə vəd vermişdir. Cənnət vəd vermişdir. Bəyan etmişdir ki, qısa müddət ərzində 10 milyardlarla dollar Ermənistana sərmayə qoyulacaq. Qısa müddət ərzində Ermənistan əhalisi 5 milyona çatacaq. Halbuki indi Ermənistan əhalisi 2 milyondan azdır. Ermənistanda bütün deməli həyat yenidən qurulacaq, ədalət qurulacaq, demokratiya inkişaf edəcək, insan haqları qorunacaq və digər vədlər vermişdir. Və erməni xalqı Sarkisyan rejimindən o qədər bezmişdir ki, o kimə istəsə inanardı. Və o çevrilişi təşkil edənlərin başında başqa adam olsaydı, ona da gedib səs verəcəkdi. Çünki Sarkisyan rejiminə nifrət həddindən artıq böyük idi. Və bundan istifadə edib, hakimiyyəti zor gücü ilə zəbt etmiş bu qruplaşma bu vədləri sonra yerinə yetirməli. Ancaq necə yerinə yetirsin? Ki, təcrübə yox, səriştə yox, daxili resurslar, ölkənin daxili resursları yoxdur. Xarici investisiyalar qoyulmayıb, əksinə xarici investorları indi çürüdürlər, məhkəmə çəkişmələrinə cəlb edirlər. Strateji investorları hansılar ki, bugün Ermənistanın ayaqda dayanmasını şərtləndirir, onları məhkəməyə çəkirlər. Onları korrupsiyada ittiham edirlər. Öz, necə deyərlər, bel bağladığı ölkənin şirkətlərinə belə çirkin əməllər edirlər. Yəni, bütün bunlar, əlbəttə ki, istənilən potensial investori qorxudacaq. Əgər ən yaxın sənin ölkənə pul qoyan, orada infrastruktur yaradan, insanları işlə təmin edən şirkətlərə sən belə münasibət bəsləyirsənsə, onda başqa ölkələrin investorları nə fikirləşsin? Ona görə, bax, bu vədlərin iflasa uğraması. Təbii ki, Ermənistanda artıq böhranlı vəziyyətin yaranmasına gəlib çıxar. Və hakimiyyət necə buna reaksiya verib? Əksinə, cəmiyyəti birləşdirmək əvəzinə indi siyasi məhbuslar yaradır. Siyasi oponentlər həbs olunur, təqib olunur. Onların toxunulmazlığı götürülür. Konstitusiya köpürcəsində pozulur. Konstitusiyaya qanunsuz düzəlişlər edilir. Hansı ki, bu düzəlişlər anca referendumda oluna bilərdi. Bilirlər ki, referendumda bu düzəlişlər keçməyəcək. Hakimiyyət zəbt olunub. Hakimiyyət bölgüsü yoxdur. Hakimiyyət bir adamın əlində cəmləşib və demokratiyadan əsər əlamət də yoxdur. Heç vaxt olmayıb. Faşist dövlətdə hansı demokratiya insan haqlarından söhbət gedə bilər? Amma indiki vəziyyət daha da acınacaqlıdır. Ona görə iqtisadi sahədə vədlər yerinə yetirilmədi. Siyasi cəhətdən Ermənistan özünü təcrid vəziyyətə qoydu və son BMT Baş Assambleyasının Azərbaycanın təşəbbüsü ilə çağrılması ilə bağlı onların ağılsız addımları bir də bunu göstərir. Bütün dünya bizi dəstəklədi, yeganə ölkə əleyhinə çıxan Ermənistandır. Demokratik prinsiplər tamamilə pozulub. Venesiya Komissiyasının tövsiyələri rədd edilib. Siyasi oponentlər təqib olunur və diktatura hökm sürür. İndi ona görə Ermənistan rəhbərliyinə hansısa bir böhranlı vəziyyət lazımdır ki, bu fikri yayındırsın bu əsas məsələlərdə və bu təhribata əl atdı, şuurlu şəkildə. Və nə üçün məhz iyulun 12-sində? Bu da təsadüfi deyil. İndi Ermənistanda bunu başqa hadisələrlə əlaqələndirirlər. Mən bu məsələyə toxunmaq istəmirəm, çünki bu indi mən heç vaxt ailə məsələlərinə toxunmamışam və heç kimə məsləhət görmürəm. Ola bilər, amma bilmirəm. Amma mən hesab edirəm ki, iyulun 10-da artıq rəsmən açıq elan edilmiş BMT Baş Assambleyası xüsusi sessiyası bunun əsas səbəbi olur. Çünki bu ölkəmizin növbəti böyük uğurudur, növbəti böyük qələbəsidir. 130 ölkə bizi dəstəklədi. Azərbaycan o ölkədir ki, bu gündəliyi zəbt etmiş
COVID-19 məsələsi diqqətə gətirildi. İki böyük zirvə görüşü keçirildi və ondan sonra BMT Baş Assambleyasının xüsusi sessiyası. Budur səbəb. Səbəblər çox ola bilər. Sadəcə olaraq mən öz fikirlərimi bölüşmək istəyirəm. Amma fakt odur ki, Ermənistanın hərbi təhribatı məhz bu vaxtlarda təsadüfən törədi. Amma layiqli cavab verildi. Bir də demək istəyirəm ki, Azərbaycan ordusu tam vəziyyətə nəzarət edir. Və onu da bildirməliyəm ki, baxmayaraq ki, bizim kəndlərimiz atəşə tutuldu. Aqsaqqal həlak oldu. Bir nəfər də bizim kəndlərimizdə yaşayan insana bir nəfər də yerindən tərpənmədi. Bir nəfər də heç yerə getmədi. Amma bizdə olan operativ məlumata görə Ermənistanda bəzi kəndlər boşaldılır, bəzi şəhərlər boşaldılır. İndi panika yaranıbdır. Fərq budur. Azərbaycan vətəndaşı öz torpağında ləyaqətlə yaşayır. Azərbaycan dövləti və Azərbaycan ordusu onu qoruyur və qoruyacaqdır. Bir məsələyə də Azərbaycan ictimaiyyətinin diqqətini çəkmək istərdim. O da ondan ibarətdir ki, bildiyiniz kimi, bu çirkin əmələri törədəndən və Azərbaycan ordusu tərəfindən layiqli cavab alandan sonra Ermənistan dərhal ODKB-yə müraciət etdi. Dərhal onlardan yardım istədi. Dərhal hayxaray qaldırdı ki, qoymayın, bizi burada indi boğacaqlar, məhv edəcəklər. ODKB-nin buna nə işi, nə dəxli var? Birincisi, Azərbaycan bir də demək istəyirəm ki, Ermənistan dövlət sərhədini pozmuyub, təhribat törətməyib, Ermənistan ərazisinə keçməyib. O, belə olan halda ODKB-nin bu işə nə dəxli ola bilər? Bu bir. İkincisi, bu addım onların acizliyini göstərir, onların qorxaqlığını göstərir. O da göstərir ki, tək başına Azərbaycan qarşısında duruş gətirə bilməyəcəklər və onu bilirlər və biz də bunu bilirik və onların qorxaqlığın növbəti təzahürüdür ODKB-yə müraciət etmək. Onlar öz qorxaqlığını, onlar rəhbərin qorxaqlığını bir daha göstərdilər. Yaxşı, qələt eləmirsən, təhribat törətmirsən, cinayət törətmirsən, cavab ver buna, cavab ver. Və veribdir, artıqlaması ilə. İndi onlar ölənlərin sayını gizlədirlər. Amma bizdə operativ məlumat var. Və bəzi ölən erməni hərbçiləri haqqında məlumatı biz vermişik. Onlar gizlədirlər. Biz məlumatı verəndən sonra onlar bunu etiraf etdilər. Və necə ki, aprel döyüşlərində gizlədmişlər. Ona görə bir daha öz acizliyini göstərir. Digər tərəfdən nəyi göstərir? Onların riyakar siyasətini göstərir. Yaxşı, necə ola bilər ki, hələ bu yaxınlarda ODKB-nin baş katibidir, onu həbs eləmirsən. Heç bir ODKB-yə üz ölkələrdən soruşmadan belə şey mi olar? Bu tamamilə bütün beynəlxalq davranış qaydalarını pozan bir addım idi. ODKB-nin rəhbər vəzifəsində duran insanı həbs elədilər. Sonra onlara təzyiq olunandan sonra onu buraxdılar, amma cinayət işi ilə bağlanmayıb. Cinayət işi davam edir. Beynəlxalq təşkilatın ali nümayəndəsini həbs edir. Ondan sonra bir il ərzində ODKB-yə rəhbər nəzərdə tutulmuş şəxsin namizədliyini bloklayıb, veto qoyub. Çünki əlifba sırası ilə olmalı idi, Ermənistandan sonra Belarusun nümayəndəsi olmalı idi. Onda namizədliyi verildi. Bir il imkan vermədi ki, o başlasın öz fəaliyyətinə. Budurmu ODKB-yə münasibət? Yaxşı, indi təhribat törətmişsən,
başından da zərbə almışsan, indi nə olub qaçırsan, ODKB-dan yardım istəyirsən. ODKB-nin bütün üzvləri bizim dostlarımızdır. Bütün üzvləri, hər bir üzvlə Ermənistandan başqa. İndi xarici fondlardan maliyyələşən hakimiyyət nümayəndələrinin demək olar ki, hamısı Soros fondunun və buna oxşar fondların tör töküntüləri olan bir dövlətə ODKB ölkələrin münasibəti necə olmalıdır? Və sual verirəm. Və bu sual hesab edirəm ki, ritorikdir. İndi nə oldu qaçırsan, ODKB-nin ətəyindən yapışırsan? Cavab ver öz çirkin əməllərə görə. Vermirsən və cavab verəcəksən. Və onu da bildirməliyəm ki, Ermənistan, Azərbaycan, Dağlı Qarabağ münaqişəsi ilə bağlı mən bu yaxınlarda Azərbaycan telekanallarına müsahibədə öz mövqeyimi bir daha ifadə etdim. Bizim prinsipial mövqeyimizi bir daha ifadə etdim. Və Azərbaycan xalqının bu mənasız danışıqlardan bezdiyini ifadə etdim. Ona görə bu məsələlə məşğul olanlar və bu günlər ərzində öz vasitəçilik təkliflərini irəli sürənlər bu haqda düşünsünlər. Azərbaycan xalqının səbri tükənməz deyil və bugün biz güclü ordu yaratmışıq. Bugün xalq iqtidar birliyi Azərbaycanda sabitliyin, inkişafın əsas şərtidir. Ona görə Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı bir addım geri atmayacağıq. Azərbaycanın ərazi bütövlüyü bərpa edilməlidir və bizim bu məsələ ilə bağlı fikrimiz qətidir. O ki, qaldı bizim addımlarımıza, biz lazım olan vaxtda lazım olan addımları atırıq və atacaq. Bundan artıq mən heç nə hələlik demək istəmirəm və hadisələri qabaqlamaq istəmirəm və heç kimə Azərbaycanda məsləhət görmürəm hadisələri qabaqlamaq. Buna ehtiyac yoxdur. Bu zərərli ola bilər. Nə vaxt, nəyi, necə etmək lazımdır, bunu biz bilirik. Və hesab edirəm ki, yaxın tarix dəfələrlə bunu göstərir. Həm siyasi müstəvidə, diplomatik müstəvidə, eyni zamanda döyüş meydanında. Nəyi ediriksə, dəqiqliklə edir. Son 4 il ərzində 3 əməliyyat keçirilmişdir. 3 toqquşma olmuşdur. Üçündə də qalib gəldi. Üçündə də bayrağımızı istədiyimiz yerə sancdıq. Üçündə də düşmənə sarsıdıcı zərbələr endirdik. Və bundan artıq hələ ki nəsə demək düzgün olmaz. Bir məsələyə də mən toxunmaq istərdim. Bu da beynəlxalq aləmin bu hadisələrə reaksiyası. Azərbaycan ictimaiyyəti bunu izləyir. Və deyə bilərəm ki, təhribat törədiləndən dərhal sonra ayın 12-sində günorta saatlarında mən prezident administrasiyasına müvafiq göstərişlər verdim və bizim beynəlxalq təşkilatlardakı nümayəndələr, o cümlədən parlamentlər arası təşkilatlarda nümayəndələr, onların hər biri təlimat aldı və məsələ ilə bağlı təmsil olduqları təşkilatların rəhbərlərinə dolğun məlumat verdi. Ancaq mən hesab edirəm ki, bizim diplomatik fəaliyyətimiz daha səmərəli ola bilərdi. Mən dəfələrlə demişəm ki, bizim diplomatiyamız hücum diplomatiyası olmalıdır. Passiv diplomatiya olmamalıdır. Özünü müdafiə edən diplomatiya olmamalıdır. Kiminsə xoşuna gəlmək naminə öz sözünü deməkdən çəkinən diplomatiya olmamalıdır. Dəfələrlə mən bunu demişəm. Həm müxtəlif tədbirlərdə, Xarici İşlər Nazirliyində Azərbaycan xarici ölkələrdəki səfirlərlə görüşlərdə yol göstərmişəm. Nə etməlisiniz? Ermənistan, Azərbaycan, Dağlı Qarabağ münaqişəsi ilə bağlı hansı addımlar atmalısınız? Xarici ölkələrdə
fəaliyyət göstərən mətbuatla necə işləməlisiniz? Azərbaycanın iqtisadi maraqlarını necə müdafiə eləməlisiniz? Azərbaycan vətəndaşlarının hüquqlarını necə qorumalısınız? Diaspor təşkilatları ilə əlaqədar səmərəli işləri necə aparmalısınız? Beynəlxalq təşkilatlarda Azərbaycana bəzi hallarda ünvanlanan əsaslı ittihamlara necə cavab verməlisiniz? Düşməni necə susturmalısınız? Demişəm, hər bir məsələ ilə bağlı yol göstərmişəm. Amma biz bu göstərişlərin həyatda öz əksini tapmasını görürükmü? Bir çox hallarda görmürük. Və əfsuslar olsun ki, son vaxtlar bizim diplomatiyamız ölkəmizin uğurlu inkişafla uzlaşmır, mənasız işlərlə bəzi hallarda məşğuldur. Mənasız danışıqlarla, düşmən ölkə ilə, münaqişədə olan ölkə ilə, COVID-lə bağlı hansı danışıqlar aparıla bilər? Bu cəfəngiyyətdir. Yəni biz nədir? Biz Ermənistanla əməkdaşlığa mı başladı? Mən demişəm və bütün beynəlxalq təşkilatlar, o cümlədən Minsk qrupunun həmsədirləri bunu bilirlər. Baxmayaraq ki, son təxminən 17 il ərzində dəfələrlə mənə təkliflər edilib ki, hansısa formada Ermənistanla əməkdaşlığa başlayın. Hansısa formada humanitar, nə bilim, etimad tədbirlərinin gücləndirilməsi və digər. Mən demişəm, biz buna hazır ola bilərik. Ancaq biz danışıqlar prosesində tərəqqi görməliyik. Görməliyik ki, artıq addım-addım sülh razılaşmaya biz yaxınlaşırıq. Bu, əgər bu yoxdursa, onda bu əməkdaşlığın nə mənası var? Bu əməkdaşlıq ancaq bizim ziyanımıza ola bilər. Və bugün də bu mövqedəyəm. Gedin, işğalçı dövlətə təzyiq eləyin. Başına ağıl qoyun, nəhayət sözünüzü deyin ki, çıxmalıdır bizim torpağımızdan. Ondan sonra, əgər bu baş tutacaqsa və belə bir perspektiv real görünəcəksə, bəli, biz hansısa addımların atılmasını təmin edə bilək. Ancaq indiki şəraitdə Ermənistan baş naziri deyir ki, Qarabağ Ermənistandır və nöqtə. Mən buna cavab verirəm. Xarici İşlər Nazirliyi hansı səviyyədə buna cavab verib, yoxsa yox? Mən eşitməmişəm. Azərbaycan xalqı da eşitməyib. Kim bunu etməlidir ilk növbədə? Xarici İşlər Nazirliyi. Susur. Mən demişəm ki, Ermənistanla hər hansı bir əməkdaşlıqdan söhbət gedə bilməz. Danışıqlar prosesində tərəqqi olmayana qədər. Sən demə, COVID müzakirə olur. Yəni, biz COVID-lə erməni işğalçılarına köməklik mi göstərməliyik? Mən Azərbaycan xalqı ilə bütün vacib məsələləri həm bölüşürəm, həm məsləhətləşirəm, həm öz fikirlərimi deyirəm, öz siyasətimi deyirəm və eyni zamanda xalqı narahat edən problemləri dərindən təhlil edirəm. Və təsadüfən deyilmir ki, xalqın gözü tərəzidir. Ona görə bizim hakimiyyət xalq hakimiyyətidir. Xalqın iradəsinə əsaslanan hakimiyyətdir. Ona görə bütün bu sualları mən tam çılpaqlığı ilə ictimaiyyətə təqdim edirəm. Və bu son bir neçə gün ərzində ancaq mənim göstərişlərim əsasında addımlar atılıb. Mənim köməkçim Hikmət Hacıyevlə də bəlkə də gündə 10 dəfə təmasdayım. Onu belə elə, bunu belə elə, onu buna de, o təlimatı buradır. Xarici İşlər Nazirliyi nə ilə məşğul idi, haradaydı. Ayın 12-sində biz hadisələr baş verəndən sonra iş yerindəyik. Baş nazir iş yerində, mən iş yerində, səhərə qədər, Müdafiə Nazirliyi iş yerində, baş qərargah rəisi həmçinin, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, Daxili İşlər Naziri, Xarici Kəşfiyyat Xidmətinin rəisi, Təhlükəsizlik Şurasının katibi,
gece səhərə qədər Xarici İşlər Nazirini mən tapa bilmədim. Mən soruşdum Əli Əsədovdan. Soruşdum, haradadır? Sənə nə dedi? Deginən. Dedi ki, Cənab Prezident evdən işləyirəm. Mən soruşdum, dedim bu hadisəni... Necə? Evdən işləyirəm? Bəli, evdən işləyirəm. Mən Elmar Məmmədiyarova zəng elədim. Dedim ki, bə siz dediklərinizi ki, bu hadisəni sən haçan eşitmisən və harada olmuşsan? Dedi, mən işləmişim. Dedim, saat və saat deginən mənə harada olmuşsan? Dedi, evdən işləmişəm, saat 3-də eşitmişəm. Gün orta və ondan sonra dedi ki, hadisa 6-da, 7-də Hikmət Hacıyevla telefonla danışıb, Hikmət Hacıyev indi siz dedik, sizin təlimatları ona deyəndən sonra deyib ki, BNT-dəki bizim nümayəndəmizlə danışır, Yaşar Əliyevlə, bu qədər. Mən də ona sizin verdiyiniz tapşırıqları, dediklərimi dedim, dedim ki, belə olmaz, biz hamımız iş yerindədir, prezident. İdarə edir bu prosesləri, Xarici İşlər Naziri olaraq sən bunu et, siz dediyimiz tapşırıqları və bundan sonra evdən yox, evdən niyə işləyirsən ki? Sən gəl günün iş yeri və kabinəti var və sən... Danışımız belə olur. Ondan sonra hadisələr məlumdur. Aydındır. Daha dərinə gedmək istəmirəm. Bir çox şey deyə bilərəm, hesab edirəm ki, bu kifayətdir. Ancaq biz hamımız həm rəhbər vəzifələrdə olanlar və ictimaiyyət bilməli, real mənzərə nədən ibarətdir ki, düzgün addımlar ataq və ölkəmizin maraqlarını hər gün, hər dəqiqə biz qorumalıyıq. Bir məsələni də demək istərdim, bu beynəlxalq təşkilatların reaksiyası ilə əlaqədar. İlk növbədə qardaş Türkiyə və onun prezidenti, mənim qardaşım, Rəcəb Təyyib Ərdoğana dərin təşəkkürümü bildirirəm və biz bu günlərdə Türkiyədən yenidən qardaşlıq, dostluq münasibəti gördük. İlk saatlardan Türkiyənin rəsmi qurumları bu məsələ ilə bağlı Azərbaycanın haqlı mövqeyini müdafiə etdilər, məsələ ilə bağlı açıqlamalar verildi. Və dünən prezident tərəfindən çox önəmli açıqlama verildi. Ondan əvvəl Müdafiə Naziri, ondan əvvəl Xarici İşlər Naziri, prezident administrasiyasının nümayəndələri, deputatlar, ictimai fəallar, bir daha bütün dünya və Türkiyə və Azərbaycan xalqları gördü ki, biz əsl qardaşıq. Yaxşı günlərdə və ağır günlərdə bir-birimizin yanındayıq. Və yəqin ki, həm Türkiyə vətəndaşları, həm Azərbaycan vətəndaşları mənim dəfələrlə dediyim sözləri xatırlayırlar və görürlər ki, nə qədər mən haqlıydım. Deyəndə ki, dünya miqyasında Türkiyə ilə Azərbaycan qədər bir-birinə yaxın olan ikinci ölkələr yoxdur. Və bu yaşanan vəziyyət bir də onu göstərir. Ona görə bir daha qardaş Türkiyə xalqına, onun prezidentinə Azərbaycan xalqı adından və öz adımdan dərin təşəkkürümü bildirmək istəyirəm. Bizim digər dost qardaş ölkəmiz Pakistan bir mənalı mövqe bildirib. Azərbaycanın haqq işinə öz dəstəyini verib. Eyni zamanda digər ölkələrin rəsmi nümayəndələri də Azərbaycanı dəstəklədilər. Türk dilli dövlətlərin əməkdaşlıq şurası açıqlama verib və fürsətdən istifadə edərək Pakistan İslam Respublikasının rəhbərliyinə və Türk dilli dövlətlərin əməkdaşlıq şurasının ölkələrinin rəhbərlərinə Qazaxstan, Qırğızstan, Türkiyə, təbii ki, Özbəkistan rəhbərliyinə təşəkkürümü bildirmək istəyirəm. Eyni zamanda, yəqin ki, Azərbaycan ictimaiyyəti bunu bilir, İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanı dəstəkləyən bəyanatla çıxış edib. Bu təşkilatda 57 dövlət birləşir. Budur bizə göstərilən beynəlxalq dəstək və qeyd etdiyim kimi digər ölkələr, bəzi Avropa ölkələri rəsmi nümayəndələr vasitəsilə Azərbaycana dəstək ifadə etdilər.
İndi baxın görün Ermənistana kim dəstək göstərdi? Görməmişəm. Burada da təcrid vəziyyətdədir. Çünki hamı bilir ki, Azərbaycan haqlıdır və bir çoxları bizim fəaliyyətimiz nəticəsində biliblər ki, bu çirkin təhribatı Ermənistan törətmişdir. Bir məsələyə də toxunmaq istəyirəm. Bizim ordumuzun uğurlu əməliyyatı və əldə edilmiş nəticələr, hərbi qələbə əlbəttə təbii olaraq Azərbaycan ictimaiyyətində ruh yüksəkliyi yaratdı. Xalqımızı coşdurdu və dediyim kimi mənə ünvanlanan məktublarda gördüyümüz işlərə tam dəstək ifadə olunur. Və dünən bir qrup vətənpərvər insan öz münasibətini bu işlərə bildirmək üçün Azərbaycan ordusuna və mənə Ali Başkomandan kimi öz dəstəyini ifadə etmək üçün Şəhidlər Xiyabanına üz tutdu. Mən bu vətənpərvər addımı alqışlayıram və mənə verilən məlumata görə uzun məsafəni bu insanlar piyada qət edib və Şəhidlər Xiyabanına gedən müddət ərzində vətənpərvər şüarlar səsləndiriblər. Həm mənim haqqımda, ordumuz haqqında, xalqımız haqqında, Qarabağ haqqında və bu bir də onu göstərir ki, Azərbaycan xalqı ağır günlərdə bir nöqtəyə vura bilir və bir də xalq iqtidar birliyini göstərən bir mənzərədir. Ancaq əfsuslar olsun ki, bu insanlar, şəhərlər xiyabanına gələndən sonra oraya görünür hardansa xəbər tutmuş, bu məsələ ilə bağlı xəbər tutmuş bəzi təhribatçı qruplar da daxil edildi. İndi onların şəxsiyyəti araşdırılır və bu təhribatçı qruplar orada xuliqanlıq törətdilər, İctimai asayişi pozmağa cəhd etdilər və polisə müqavimət göstərdilər. Çünki mən göstəriş vermişdim daxili işlər orqanlarına ki, insanların Şəhidlər Xiyabanına gəlişini təmin etsin, insanların təhlükəsizliyini təmin etsin, yol hərəkətini tənzimləsin. Çünki insanlar bir çox hallarda avtomobil yolu ilə gedirdilər. Bütün bu göstərişləri dünən axşam mən Daxili İşlər Naziri Vilayət Eyvazova bildirdim və eyni zamanda dedim ki, siz ayıq olun, çünki istisna edilmir ki, hansısa təhribatçı qüvvələr və bizi istəməyənlər, 5-ci kolonun nümayəndələri, satqınlar orada hansısa təhribat törədə bilərlər. Çünki bu kütləvi tədbirlərdə o cümlədən əvvəlcədən təşkil olunmamış kütləvi tədbirlərdə bəzi hallarda xoşa gəlməz hallar da baş verir. Ona görə Şəhidlər Xiyabanına qədər bütün yol boyunca polis əməkdaşları öz vəzifə borcunu ləyaqətlə icra ediblər və Şəhidlər Xiyabanında da artıq insanlar yığışanda asayiş tam təmin edilirdi. Ancaq bir də demək istəyirəm ki, bir qrup təhribatçı bu gözəl və nəcib addıma kölgə salmağa çalışdı və bir də demək istəyirəm ki, qanunsuz əməllər etməyə çalışdı və təbii ki, daxili işlər orqanları tərəfindən onların bu əməllərinə qısa müddət ərzində son qoyuldu və artıq onların şəxsiyyəti müəyyənləşdirilir. Onların hamısı məsuliyyətə cəlb ediləcək. Bir nəfər də, mən bugün səhər dedim, bir nəfər də məsuliyyətdən boyun qaçırmayacaq. Onların şəxsiyyətlərinin müəyyən edilməsi üçün, bax, dünən ora toplaşan vətənpərvər insanlardan da mən xahiş edirəm. Əlbəttə ki, qanun çərçivəsində, ancaq qanun çərçivəsində onlara layiqli cəza, əgər onlar bu cəzaya layiq məhkəmə tərəfindən görüləcəklərsə, veriləcəkdir. Ancaq o təhribatçıları tam müəyyən etmək üçün ictimaiyyətdən biz yardım istəyirik
İctimaiyyətin nümayəndələri, əgər o video kadrlarda kimisə o ixtişaş törətmək istəyənləri əgər tanıyırlarsa məlumat verin. Hamısını biz tapıb onların cəzasını verəcək. Azərbaycan xalqını bu təhribata çəkən Ermənistan başından zərbə aldı. Bizim şanlı ordumuz, bizim əskər zabitlərimiz, hərbi komandirlərimiz gecə gündüz yatmadan bu günlər ərzində iş başında. Mən Müdafiə Naziri, Başqərargah rəisi ilə nə vaxt zəng edirəmsə iş başında. Gecə səhər saat 7-də, axşam saat 10-da, gecə saat 2-də biz böyük qələbə qazanmışıq. Xalq da bunu dəstəklədi. Xalq da bunu qələbəni qeyd etmək üçün, şəhidlərimizin ruhunu yad etmək üçün şəhidlər xiyabanına gəldi. Hansısa yaramaz ünsürlər burada ixtişaş törədəcək. Olmayacaq bu. Onların fikri 90-cı illərin əvvəllərinə gedməsin. Azərbaycan o vaxtki hakimiyyətin bədbəxtçiliyi də ondan ibarət idi ki, xalq cəbhəsi kimi çirkin, mənfur, qorxaq, satqın fərarilərdən qaçdı. O fərarilər ki, ondan bir il sonra qoyub qaçdılar bu hakimiyyət. Bu binada otururdular. Bu binanı da zibilləmişdilər. Prezident kabinetində hər gün kalbasa araq yeyib içirdilər. Hər gün. Gecə səhərə qədər. Sonra da o vaxtki prezident saat 12-də yuxudan oyanırdı. Saat 5-də də yenidən kalbasa araq. Keçmiş Müdafiə Naziri, keçmiş Daxili İşlər Naziri, keçmiş Dövlət Katibi, prezident, bax bu binada, bu binanı mundarlamışdılar. Və belə bir çirkin dəstə gəlib o vaxt hakimiyyəti yıxdı. Hay küylə. Onların fikri ora getməsin. Bunların dərsini vermişik, verəcəyik. Heç kim məsuliyyətdən boyun qaçırmayacaq. Və mənə verilən məlumata görə dünən bəzi müxalif qurumlar, o cümlədən Azərbaycan Xalq Cəbhəsinin nümayəndələri o kütlə içinə girərək orada insanları qanunsuz əməllərə sövq etməyə çalışırlar. Və qanunu pozanların arasında onlar da var. Onlar indi müəyyən olunub və mən bir daha xəbərdarlıq edirəm. Odla oynamasınlar. Bu məsələ milli məsələdir. Və heç nəyə baxmayacaq. Kim nə dedi, hansı şura, hansı Avropa şurası, hansı təşkilat və bizim bax son günlərdə sərgilədiyimiz mövqe bizə qarşı beynəlxalq təşkilatlarda çirkin kampaniya aparanlara qarşı tutduğumuz mövqe artıq nəticə verir. Anti-Azərbaycan qüvvələri harda mümkünsə onları bloklayacaq. Onların namizədlərinin meydan oxumasına, Azərbaycana çirkəb yapmasına imkan verməyəcək. Heç kim bizə göstəriş verə bilməz. Bax, dünənki hadisə hamımız üçün bir siqnal olmalıdır. Yadınıza salın, o vaxt torpaqlar əldən gedirdi. Burada parlamentin qarşısında mitinglər təşkil edilirdi. Millərlə insan yığışırdı, öz hiddətini ifadə edirdi. Ancaq nəticə itibarilə nə oldu? Torpaqlar əldən getdi. İndi miting vaxtıdırmı? Biz şəhidlər veririk, igidlər itiririk, generallar itiririk. Bu çirkin ünsürlər indi burada vəziyyəti gərginləşdirmək istəyir. Bütün adiyyəti qurumlara deyirəm, əgər dünənki hadisələrdə onların əli varsa, onlar görəcəklər bizim qətiyyətimizi. Onlar ermənilərdən də pisdirlər. Erməni açıq düşməndir. Oturub orada torpaqlarımızı işğal edib. Bunlara görə, bu xalq cəbhəsinin fərarilərinə görə bugün o torpaqlardadır. Amma bu oturub bizim içimizdə. Xaricdən pul alır, təlimat alır. Mühiti zəhərləyir. Üfunət iyi ilə çirkləndirir bizim havamızı, təmiz havamızı. Və belə məqamlarda dövlətin yanında
yox, düşmənin yanındadır. Mən demişəm, hüquq mühafizə orqanları onların bu günlər ərzində sosial şəbəkələrdə çıxışlarını təhlil etsinlər. Və əgər orada cinayət tərkibi varsa, onların hamısı cinayət məsuliyyətinə cəlb edilməlidir. Döyüşlər getdiyi vaxtda onlar ordumuza şər atırlar. Yalanlar uydururlar. Deyirlər ki, o yeri biz vermişik, ora biz getməməliydik, bura biz getməliydik. Sən kimsən? Sən göstəriş verirsən, məsləhət verirsən bizim ordumuza. Ay başı boş, ay satqın. Və bu bunlardır, bunlar idi Azərbaycan dövlətçiliyini yıxmaq istəyənlər. Biz bunlarla, bunlar nazı ilə mi oynayacaq? Onlara elə dərs veriləcək ki, bu son dərs olacaq. Ona görə bir daha demək istəyirəm, hüquq-mühafizə orqanları bu işlərlə məşğul olacaq. Bütün onların anti-dövlət çıxışları, çağırışları təhlil ediləcək. Əgər orada cinayət tərkibi varsa, onlar dərhal cinayət məsuliyyətinə cəlb edilməlidir. Beşinci kolonla biz bitirməliyik bu işi. Belə davam edə bilməz. Yəni, burada dözümlülük qətiyyən yol verilməzdir. İndi adi günlərdə, indi biz bəzi hallarda gözümüzü yumuruq, deyirik ki, necə deyirlər, əhəmiyyətsiz şeydir, amma belə vəziyyətdə bu düşmənçilikdir. Və bu düşmənçiliyin başında dayanan bugün Azərbaycan xalq cəbhəsidir. Onun çirkin rəhbərləridir. Onun satqın, özünü lider sayan qorxaqlar, fərarilərdir. Onlar artıq Azərbaycan xalqı tərəfindən dəfələrlə öz yerini görüblər və görəcəklər.